Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Dövlət Dəniz Agentliyi Xəzər Dəniz Akvatoriyasında müşahidə edilən hava şəraiti ilə əlaqədar xəbərdarlıq edir. Bu barədə Oxaz Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyindən məlumat verilib. Agentliyin gəmilərin uzaq məsafədən tanınma və izlənmə milli mərkəzinə təhlükəli hidrometeoroloji hadisə haqqında daxil olan məlumata əsasən, mayın 5-ci səhər saatlarından orta Xəzərdə şimal-qərb küləyi 18-23 m/s, ara bir 25-28, gündüz açıq dənizdə isə ara bir 30 m/s-də güclənəcəyi gözlənilir. Dənizdə dalğanın hündürlüyü 2-3 m, sonraki inşaatı 4-6 metre çatacağı prognozlaşdırılır. Havanın dəyişməsi ilə bağlı gəmi sahibləri, liman kapitanları, liman nəzarət müfəttişləri, müvafiq tədbirlərin həyata keçirilməsi və xidmətin gücləndirilməsi ilə bağlı rəhbər heyət tərəfindən təlimatlandırılacaq. Hava haqqında daha ətraflı Oxazın təqdim etdiyi növbəti materialda.